Bəli, bu ay Azərbaycan üçün mühüm beynəlxalq tədbirlərlə yadda qalacaq ki, onlardan biri də Şanxay Əməkdaşlıq Təşkilatının Astanada keçirilən zirvə görüşüdür. Azərbaycan liderinin bu samitdə iştirakı və keçirdiyi vacib görüşlər siyasi və iqtisadi baxımdan olduqca əhəmiyyətlidir. Prezident İlham Əliyevin Astana səfəri, Şanxay Əməkdaşlıq Təşkilatının bu şəhərdə keçirilən növbəti zirvə görüşündə iştirakının mühüm məqamları var. Səfər çərçivəsində dövlət başçısının Çin, Türkiyə, Rusiya, Pakistan və Qazaxıstan prezidentləri ilə görüşləri yüksək səviyyəli və qarşılıqlı etimada əsaslanan münasibətlərin möhkəmləndirilməsi kimi qiymətləndirilir. Şanxay Əməkdaşlıq Təşkilatı bəlkə də indi Avropa Birliyindən sonra bəlkə də indi o hamının tanıdığı yetkilikdən sonra iqtisadi, siyasi gücünə görə dünyada ən qüdrətli bir qurumdur. Sadəcə olaraq diqqəti ona cəlb etmək istəyərdim ki, 8 nüvə silahına malik olan dövlətlərdən 4-ü Şanxay Əməkdaşlıq Təşkilatının üzvüdür. Şanxay Əməkdaşlıq Təşkilatının əhəmiyyətliyindən danışarkən onu da demək vacibdir ki, bu təşkilatın əsas məqsədləri üzv dövlətlər arasında sabitliyin və təhlükəsizliyin möhkəmləndirilməsi, terrorizm, separatizm və narkotiklərin qanunsuz dövriyyəsi ilə mübarizə, iqtisadi əməkdaşlıq, enerji tərəfdaşlığı və elmi-mədəni əlaqələrin inkişafıdır. Bu baxımdan Azərbaycanın Çinlə əlaqələrinin daha da genişləndirilməsi də təşkilatın missiyasının mühüm məqamı kimi dəyərləndirilməlidir və təsadüfi deyil ki, zirvə toplantısı çərçivəsində Azərbaycanla Çin arasında strateji tərəfdaşlığın qurulması haqqında birgə bəyannamə qəbul olunub. Azərbaycan Prezidenti həm Şanxay Əməkdaşlıq Təşkilatının işində iştirak etməyi, həm Çinlə strateji tərəfdaşlıqla bağlı bəyanat qəbul etməsi göstərir ki, bəli, biz Qərblə, Avropa ilə münasibətlərimizi qırmırıq, ancaq o münasibətləri düzgün şəkildə Şərq tərəfdaşlarımızla, Mərkəzi Asiya, Çinlə elə bir ki, bir balans yaradır. Azərbaycanın Şanxay Əməkdaşlıq Təşkilatına üzv dövlətlərlə qurduğu yüksək səviyyəli iki tərəfli və çox tərəfli münasibətlər həm təşkilatla əməkdaşlığın inkişafına, həm də Azərbaycanın regional güc kimi dəstək qazanmasına xidmət edir. Bu əməkdaşlıq həmçinin Azərbaycanın beynəlxalq səviyyədə mövqeyini gücləndirir və ölkəmizlə bağlı mühüm məsələlərin qlobal səviyyədə geniş ictimaiyyətə çatdırılmasını təmin edir, deyə təhlilçilər qeyd edirlər.